Ve o ölüleri onlar yandırırlar. Neye göre? O ölülerin sayı o kadardı ki onlar o ölüleri indi onlar yaşadığı bölgelere gönderebilmirler. Ona göre ki bu kütlevi şekilde itirazlara getirip çıkaracak. Bu sözleri Kanal 13 müsahibesinde İsa Sadıqov bildirib. Hərbi ekspertin sözlərinə görə Rusiya tərəfi öz cəsədlərini yandırır. Onlar yaxşı bilir ki, təlim üçün çağırılmış əskərlərin meyidləri ailələrinə təhvil verilsə, Rusiyada etirazlar qaçılmaz olacaq. Bilirsiniz, bu ruslar manipulyasiya edəcək bu itkilərlə bağlı. Onlar dəqiq rəqəmi açıqlayıb deyəsi deyil. Nəyə görə? Ona görə ki, onlar 10 minlərlə əskəri təlimlərə cəlb etmişdi. Başa düşürsünüz, təlim adı altında həmən o qoşunları 3000 kilometr məsafədə Ukraynaya kolonlarla göndərmişdi. Və beləliklə də əsir götürülən əsgərlərin əksəriyyəti zəng edərək analarına, qohumlarına bildirirlər ki, bizim heç xəbərimiz yox idi. Bizə dedilər ki, siz təlimlərə gedirsiniz və valideynlər də təsdiqləyir ki, siz axır təlimlərdəydiniz, siz Ukraynada nə edirsiniz? Deyir, bizi telefonlara yığıb göndərdilər bura qırğına. Amma görürsünüz də, Ukraynalılar necə əsrlərlə rəftar edir? Bəli, külə verirlər, su verirlər. Bilirsiniz, telefon verirlər. Ruslan bəy, elə yaxşı ki, biz buna toxunduq. Bu çox vacibdir. Bizim, bax, o müharibə vaxtı, birinci Qarabağ savaşı. Kimlər qəhrəmanlar oldu və kimləri biz qəhrəman kimi təqdim edirdik? Onlar üçün vətən uğrunda, həmən o döyüş meydanında qəhrəmanlıq nümayiş etdirib onları yox. Üzür istəyirəm, kimsə baş kəsib, başla gəlib görüb göstərib onu reklamlar edirdik. Əliyev tez-tez həmən o baş kəsənləri yanından gəzdirirdi. Bu qətiyyən yol verilməzdir. Müharibənin öz qanunları var və dünyanın diqqəti də həmən məhz o müharibə gedən ölkələrdədir. Burada görürsünüz, bilirsiniz niyə bütün dünya Ukraynaya haqq qazandırır və Ukraynanın yanındadır. Ona görə ki, o haqq müharibə aparır. O torpaqlarını qoruyur. Və bax, bu müharibədə o vəhşiliyi ruslardan fərqli olaraq onlar bu vəhşiliyi etmir. Bu çox böyük bir məsələdir. Və onlara, bax, o əsrlərlə, hətta o hələk olanlarla görürsünüz necə rəftar edirlər. Ruslar isə birinci, bax, o 2014-cü ildə əsir düşən Ukraynalıları işgəncələr verirdilər. Asırdılar, yandırırdılar. Yadınızda da o bir parad adı altında o əsirləri, yəni şəhərin mərkəzi ilə keçirirdilər. Onların üzərinə, üzr istəyirəm, tüfrənlər, mən nə bilim, vuranlar, döyənlər olurdu. Ukraynalılar bir dəfə də bunu etmədilər. Gürcüstan 2008-ci ildəki savaşda, əzizim vətənlər, ruslar əsir düşmüş gürcü əskərlərin başını kəsib top oynayırdılar. Bu faktlardır. Elə belə söz yox. İşgəncələr verib öldürürdülər. Məcbur edirdilər ki, gürcü əskərləri və gürcü orada əsir düşənlərin əyəqqablarını öpsünlər və s. belə-belə bəşilik baş alıb gedir. Ona görə də bugün Azərbaycandır, Suriyadır, bir neçə ölkədə o əldə qayırma, bir də o separatistlərdən başqa ruslara heç kəs haqq qazandırmır. Bütün dünya birləşdi. İtkilərlə bağlı, Ruslan bəy. Mən dedim, ruslar heç vaxt həqiqəti deməz. Ukraynaya da gizləmək nə lazımdır? O ölülər də, əsirlər də onlardadır. Onlar onun sayını bilir. Və qeyd edirlər, nə qədər şəxsi heyətdə və texnika, mindən artıq zirehli texnika, o avtomobillər və s. tanklar sıradan çıxarılıbdır. Təyərələr, helikopterlər, bunu dəfələrlə qeyd edib, sizi təkrar etmək istəmirəm. Bu, Ukraynalılara bəlli olan və Ukrayna ərazisində qalan o itkilərdir da düşman tərəfindən. Axır o itkilər onlar tərəfindən də baş verir. Yəni, onlar o ölüləri aparırlar, yaralıları, o vurulmuş maşınları, onların axır onlardan Ukraynanın xəbəri yoxdur. Ancaq öz ərazisində qalan texnikadan və şəxsiyyətdən. Deməli, bu rəqəmlər qat-qat
yüksəkdir. Əgər 6000-ə yaxın şəxsi heyətdə itki deyilirsə, deməli o tərəfdə də o itkilər var. Deməli artıq 6000 yox, qat-qat yüksəkdir o itkilərin sayı. Eyni şəkildə həmən o texnikada. Bu bir mənalı şəkildə. Nəyə görə əsən vətənlərim? Krimdə o Krim Sovetlər vaxtı liçebnicə idi də o bütün sanatoriyalar Müdafiə Nazirliyinin sanatoriyaları zadı hamısı Krimdə yerləşirdi. O sanatoriyalar həmən o yaralılarla doludur. Morqlar ölülərlə doludur. Və o ölüləri bir də o işğal altında olan ərazilərdə eyni şəkildə. Və o ölüləri onlar yandırırlar. Nəyə görə? O ölülərin sayı o qədərdir ki, onlar o ölüləri indi onlar yaşadığı bölgələrə göndərə bilmirlər. Ona görə ki, bu kütləvi şəkildə etirazlara gətirib çıxaracaq. Nəyə görə? Ona görə ki, o valideynlər axır evladlarını təlimlərə göndərirdilər. Burada isə görün nələr baş verir.